virus nədir? Uşaq-uşaq suallar. Virus latın mənşəli söz olub zəhər mənasını verir. Viruslar ən bəsit canlı orqanizmlərdir. 1892-ci ildə Rus mikrobioloqu Dmitri Ivanovski sübut etmişdi ki, viruslar kiçik məsamələrdən rahat keçə bilir, istənilən orqanizmi xəstələndirə bilirlər. Onlara bitkilərdə və heyvanlarda da rast gəlinir. Bir çox hallarda orqanizm virusu immun sistemi vasitəsilə məğlub edir. Orqanizmə düşmüş virusları həmçinin vaksin vasitəsilə də məhv etmək mümkündür. Amma elə viruslar var ki, orqanizmin immun sistemi ona müqavimət göstərə bilmir və bu zaman xəstəlik xroniki hala çevrilir.